Salam, hər vaxtınız xeyir. Gəlin belə bir məsələnin izahını verək. Bunu daha sadə üsulunu deyəcəm sizə. Deməli, əvvəlcə sadə ədədlərə baxaq. Sadə ədədlər odur ki, özünə və vahidə bölünən ədədlərə sadə ədədlər deyilir. Məsələn, 3 bax sadədir. Vurğuları nədir? 3 və 1. 5 sadədir. Vurğuları nədir? 5 və 1. 7 sadədir və s. Bütün cüt ədədlər mürəkkəbdir. Yalnız 2-dən başqa 2 sadədir. Niyə? 2-nin vurğuları çünki 2 və 1-dir. Amma yadımızda saxlayırıq ki, bütün cüt ədədlər nədir? Mürəkkəbdir. 2-dən başqa. İndi gəlin burada biz qaydaları xatırladıq. Gəlin indi 23. Tutaq ki, 23-ün sadə olmadığını araşdıraq. 23 bəli, necədir? Sadə ədəddir. Yəni kiçik ədəddir. Onun sadə olmadığını rahat tapmaq olar. Amma tutaq ki, gəlir 101, 119, 122, nə bilim 170, daha böyük ədədlərdə isə ilişmə ehtimalı daha çoxdur. Yəni ona görə kiçikdən başlayaq. İzahını, bunların qaydasını deyim sizə. 23-dən kök alırıq, təqribi kök. Təqribi kökdə nədir? Yəni bundan təqribən, yəni hansı iki qonşu ədəd arasında yerləşir? 16 və 25. 16-dan kök çıxanda eləyir 4 və 5. Deməli, bunun tam hissəsi nədir? 4 tam nə qədərsə, nöqtələr. Deməli, indi bunları silirəm. 23-ün təqribi kökü nədir? 4 tam nə qədərsə. İndi bu aldığımız tama qədər olan sadə ədədləri yazırıq. Hansılardır? 2, 3. 4 artıq mürəkkəbdir. 2, 3. İndi 23-ü 2-yə bölürəm. Bölünürmü? Xeyr. 3-ə bölürəm. Bölünürmü? Xeyr. Deməli, bu 23-ün özü nədir? Sadə ədəddir. Gəlin indi 29-a baxaq. Yenə 29-dan təqribi kök alırıq. Yenə 29 baxaq görə hansı ədədlər arasında yerləşir? 25 və 36 arasında yerləşir. Kök 29. 25-dən kökünə çıxır 5, 36-dan kökünə çıxır 6. Deməli, dedik ki, müsbətlərdə tam hissə kiçik olan götürülür. Həqiqi ədədlər bölməsinə aiddir bu tam hissə. Bunu da kanalımda izah eləmişəm. Yəni, zəifliyi olan şagirdlər gedib baxıb öyrənə bilər. Deməli, kök 29-un tam hissəsi dedik nədir? Kiçik olan 5. İndi yazırıq bura kök 29 təqribən bərabərdir 5 tam nə qədər? İndi 5 tama qədər sadə ədədləri yazırıq. 2, 1-dən başlamırıq. 1 nə sadədir, nə mürəkkəb. Çünki 1-in yalnız bir vurğu var. Ona görə 2, 3, 5-in də özü. Çünki 5 tam nə qədərdir? 5 geridə qalır da. İndi 29-u 2-yə bölürəm. Bölünürmü? Xeyr. 3-ə bölürəm. Bölünürmü? Xeyr. 5-ə bölürəm. Bölünürmü? Xeyr. Deməli, 29-un özü də nədir? Sadə ədəddir. İndi 46-nı heç yoxlamağa dəyməz. 46 zaten cütdür. Dedik ki, bütün cüt ədədlər nədir? Mürəkkəbdir. 46-ya baxmırıq. Deməli, sadə ədədlərimiz hansılardır? 2, 23, 29, 46 mürəkkəbdir, cütdür. 122 var. Sonu cüt olan ədədlər cütdür. 122 cütdür. İndi 101 ilə 119-a baxaq. 101-dən yenə təqribi kök alırıq. 101 yerləşir. Deməli, 100 ilə 121 arasında. Yəni 10 ilə 11 arasında. Tam hissəsi ən kiçik olan götürülür. 10. İndi burada baxaq. 101-in tam hissəsi nədir? Təqribən 10 tam nə qədərsə. İndi bura qədər sadə ədədlərimizi yazırıq. 2, 3, 5, 7, 9 mürəkkəbdir. Bir baxırıq. 101 2-yə bölünmür. 3-ə bölünmür. 5-ə bölünmür. 7-yə bölünmür. Deməli, 101-in özü də sadə ədəddir. Gəldi indi 119-a. 119-da yenə təqribi kök alırıq. Hansı tam ədədlər arasındadır? 121 yox. 100 və 121 arasındadır burada. Yəni 10 və 11 arasında. Deməli, tam hissə nədir? Kiçik olan götürülür 10. Deməli, bunda tam hissəsi neymiş? 10 tam nə qədərsə. 10-a qədər olan sadə ədədlərimiz hansılardır? 2, 3, 5, 7. Aha. Burada indi 119 2-yə bölünmür, 3-ə bölünmür, 5-ə bölünmür, 7-yə bölünür. Bir dəfə 49-un içində də 7 dəfə. Yəni 17 vur 7 eləyərinə 119. Artıq 2 əlavə vuruq çıxdığına görə demək 119-a sadə ədəd deyə bilmərik.
122 cütdür sadə demək olmaz, 46 cütdür demək olmaz. Deməli, sadə olan ədədlərimiz hansılardır? 2, 23, 29, 101. Bu qədər. Diqqətiniz üçün təşəkkürlər.